Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İqtisadiyyat naziri Mikayel Cabbarov Azərbaycanın Ümumdünya Ticarət Təşkilatına tam hüquqlu üzv kimi qoşulacağını dəyərləndirib. APA'nın məlumatına görə nazir beynəlxalq və dünya ticarət sistemi ənənəvi konjunkturundan fərqli bir təkamülə keçməkdə olduğunu ifadə edib. O deyib ki, növbəti 10 illiklər ərzində onun əsas elementlərindən biri regionlaşma və qloballaşmadır. Bu isə o deməkdir ki, azad ticarət ideyası köhnələcək, dəyərlər dəyişəcək. Bu isə o deməkdir ki, Azərbaycan və yaxud digər hansısa ölkələr Ümumdünya Ticarət Təşkilatının üzvü olmaqla kənarda qalacaqlar. Nazir Azərbaycanın hələ də bu təşkilata üzvlüyünün olmadığının səbəbini ölkənin hələ də institusional mədəniyyətin standartlara riayət ənənəsini rəqabət, mal və xidmətlərdə sərbəst ticarətin olması ilə əlaqələndirib. Nazir bildirib ki, bunlar hamısı ekosistemdə nəticə itibarilə milli iqtisadiyyatda dəstəklənəcəyinə, genişləndirilməsinə ehtiyac olacağı anlamına gəlir. Bunu etməyin yeganə yolu onlara riayət etməkdir. Daha sonra nazir bildirib ki, sual yarana bilər ki, əgər belədirsə, niyə hələ də Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzv deyil? Bu sualın cavabı isə belədir. Nə qədər çox vaxt keçərsə və yaxud da ki, nə qədər Ümumdünya Ticarət Təşkilatında ölkələrin sayı çox olarsa, bir o qədər də qəbul prosesi uzanacaq. Səbəb isə Ümumdünya Ticarət Təşkilatında olan ölkələr öz tələblərinin də nəzərə alınmasını tələb edirlər. Azərbaycan Daxili İşlər Nazirliyi Böyük Britaniya səfirliyinə rəsmi cavab verib. Nazirliyin mətbuat xidmətindən verilən məlumatda deyilir ki, 2022-ci il mayın 14-də bir qrup şəxs Səbail rayonu ərazisindəki Fəvvarələr meydanında müvafiq dövlət qurumları ilə razılaşdırılmamış aksiya keçirib. Bu aksiyanın Azərbaycan Respublikasının sərbəst toplaşmaq azadlığı haqqında qanununa zidd keçirilməsinə baxmayaraq, polis əməkdaşları tərəfindən aksiyaya müdaxilə edilməyib və əksinə iştirakçıların təhlükəsizliyi təmin olunub və aksiyanın yekununda müvafiq bəyana səsləndirib. Aksiya zamanı hər hansı insident qeydə alınmayıb və saxlanılan olmayıb. Bununla belə, elə həmin gün Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin polisin aksiyaya ciddi müdaxilə etməsi və çoxlu sayda saxlanılan şəxslərin olması barədə yanlış məlumat yayması qəbul edilməzdir və Azərbaycan daxili işlərinə əsassız müdaxilədir. Bu aksiyanın təşkilatçıları və iştirakçıları tərəfindən aksiyanın normal şəkildə keçdiyi və polisin davranışının qənaət bəxş qiymətləndirildiyi halda Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin aksiyaya yanlış qiymət verməsi və ittiham edici iddialarla çıxış etməsi başa düşülən deyil. Bu bəyanatı öz xidməti vəzifələrini yerinə yetirən polisin nüfuzuna xələl yetirmək cəhdi kimi qiymətləndiririk deyə Nazirliyin rəsmi açıqlamasında qeyd edilib və tələb olunub ki, Böyük Britaniya səfirliyi yaydığı bəyanatı təqzib etsin. Milli Məclisə yeni aparat rəhbəri təyin olunub. Milli Məclisin sədri Sahibə Qafarova bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən sözü gedən vəzifəyə 1989-cu il təvəllüdlü Fərid Hacıyev təyin edilib. Xatırladaq ki, bundan öncə Fərid Hacıyev Milli Məclisin Dövlət Qulluğu və Kadr Məsələləri Şöbəsinin müdiri vəzifəsində çalışıb. Parlamentin əvvəlki aparat rəhbəri isə Şəfa Mirzəyev olub. Ukrayna hökumətinin verdiyi məlumata görə bugün Ukraynanın Mariupol şəhərində yerləşən Azovstal zavodunda döyüşən hərbiçilər 82 gün sonra təslim olublar. Rəsmi açıqlamada deyilir ki, hərbi yolla mühasirəni yarmaq real olmadığı üçün Azovstalda qalan Mariupolun müdafiəçiləri sonradan dəyişdirilmək üçün hələ ki Rusiya qoşunlarının nəzarətində olan əraziyə təxliyə ediliblər. Ukrayna prezidenti Vladimir Zelenski də məsələ ilə bağlı rəsmi açıqlama verərək deyib ki, müdafiəmizin 82-ci günü başa çatmaq üzrədir. Ukrayna hərbiçilərinin, Ukrayna silahlı qüvvələrinin kəşfiyyatını eləcə də danışıqlar qrupunun Beynəlxalq Qızıl Xaç Komitəsinin və BMT-nin hərəkətləri sayəsində ümid edirik ki, biz buna nail olacağıq, bizim oğlanların həyatını xilas edin. Prezident bildirib ki, Ukraynaya canlı olaraq Ukraynalı qəhrəmanlar lazımdır. Bu bizim prinsipimizdir.
Zelenski Ukrayna hərbiçilərinin geri qaytarılması istiqamətində işlərin davam etdiyini deyib. Ruslar Azovstalın Ukraynalı müdafiəçiləri ilə Nova Azovsk istiqamətində yaralı əskərlər üçün dəhliz açmaq barədə razılığa gəliblər. Məlumatlara görə artıq 264 əskər təxliyə edilib, onlardan 53-ü yaralıdır. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının verdiyi məlumata görə yaralılar Nova Azovsk xəstəxanasına çatdırılıb. Qalan 211 hərbiçi isə dəyişdirilmək üçün Ukrayna ordusunun nəzarətində olan Alinivkaya təxliyə ediliblər. Bu arada Rusiya mətbuatı Ukrayna hərbiçilərinin Azovstaldan təxliyəsini əks etdirən kadrları sosial şəbəkələrdə yayıblar. NATO Estoniyada böyük hərbi təlimlərə başladı. Kirpi 2022 adlanan hərbi təlimdə 15 minə yaxın əskər iştirak edir. Məlumatlara görə bu NATO-nun Baltik regionunda indiyənə qədər keçirdiyi ən böyük təlimdir. Təlimlərdə ABŞ, Ukrayna, NATO-ya üzv olmağa hazırlaşan Finlandiya və İsveç də daxil olmaqla 14 ölkədən minlərlə hərbiçi iştirak edir. Təlimdə hava, quru və dəniz qüvvələri ilə yanaşı kiber döyüş qrupları da iştirak edir. NATO-nun açıqlamasına görə, ABŞ təlim üçün bölgəyə nəhəng desant gəmisi göndərib. Digər tərəfdən NATO rəsmiləri Rusiya sərhədinin 60 kilometrliyində başlayan təlimin Ukraynadakı müharibədən əvvəl planlaşdırdığını açıqlayıb. Bu arada İsveçin Xarici İşlər Naziri Ann Linde ölkəsinin NATO üzvlük ərizəsini imzalayıb. Xarici İşlər Nazirliyində NATO üzvlük ərizəsini canlı olaraq imzalayan Linde İsveç üçün ən yaxşısını etdiyini deyib. O həmçinin müraciət sənədinin qısa müddətdə Finlandiya ilə birlikdə NATO-ya çatdırılacağını qeyd edib. The parliament will confirm the decision to apply for NATO membership during the coming days. Beynəlxalq Olimpiya Komitəsinin verdiyi məlumata görə Rusiya və Belarus Milanda və Los-Angelesdə keçiriləcək 2026 və 2028-ci illərdəki Olimpiya oyunlarının nümayişi üçün hüquqların satın alınması üzrə tenderdən kənarlaşdırılıb. Bu arada artıq Rusiya Sankt-Peterburqda keçirilməli olan Çempionlar Liqasının finalına, Soçidə Formula 1 mərhələsinə, buzda xəkey üzrə dünya çempionatına və bir çox digər turnirləri ev sahibliyi etmək hüququndan məhrum edilib. Eyni zamanda Rusiya idmançılarına bütün idman növləri üzrə dünya səhnəsinə çıxmaq qadağan edilib. Və sonda mayın 18-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Şimal küləyi günün ikinci yarısında mülayim cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-15, gündüz 20-24, Bakıda gecə 12-14, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonlarında da sabah hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 23-28, dağlarda gecə 3-8, gündüz 11-16 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.